11 aprel çərşənbə axşamıdır, saatlar 10 tamamı göstərir. Salam, Bakudasız, xanımlar və cənablar, sabahınız xeyir, gününüz uğurlu olsun. Dünya və ölkə gündəmini müzakirə edəcəyik. Prezident İlham Əliyevin Qazaxıstana rəsmi səfərinə toxunacağıq. Sizinlə ardınca ölkənin siyasi gündəmini danışıb, bir qədər də dünya gündəminə səyahət edəcəyik. Avropanın Ermənistandakı missiyasından xəbərdarsız, nəhayət İmran ayıl oldular. Ancaq sözü gedən missiya deyilənə görə Bakıya məlumat götürür. Təfərrüatlar barədə bir qədər sonra məlumatımız olacaq. Əziz tamaşaçılar, ardınca isə təbii ki, İranın şəhərlərində müəyyən vərəqələr yayılıb, vərəqələrdə Zəngəzurun Azərbaycan olduğu və Azərbaycan üçün qırmızı xətt olduğu yazılır. Çox maraqlıdır, bir qədər sonra görüntüləri izləyəcəyik. İndi davamında da təbii ki, Rusiya-Ukrayna gündəmindən xəbərimiz olacaq, hətta canlı bağlantımız da olacaq. Təklif edirəm ki, başlayaq bu danışdığımız xəbərlərlə bağlı ətraflı məlumat almağa. İndi xəbər verdiyimiz kimi, əziz tamaşaçılar, ötən gün Prezident İlham Əliyev Qazaxıstana rəsmi səfər elədi. Səfər çərçivəsində Azərbaycan və Qazaxıstan prezidentlərinin məhdud və geniş tərkibdə görüşləri olub. Bundan sonra dövlət başçıları mətbuata bəyanatlarla çıxış ediblər. Prezident İlham Əliyev çıxışında bu ölkə tərəfindən Füzulidə tikilən uşaq yaradıcılıq mərkəzlərindən danışıb. Bunu Qazaxıstanın Azərbaycana hədiyəsi kimi qiymətləndirib. Baxaq. Хотел бы также выразить благодарность за инициативу президента Mən həmçinin Qazaxıstan prezidentinin işğaldan azad edilmiş Füzuli şəhərində Qazax xalqının böyük oğlu Qurmanqazı adına uşaq yaradıcılıq mərkəzinin yaradılması təşəbbüsünə görə təşəkkürümü bildirmək istərdim. Mərkəzin tikintisi artıq başlanıb. Bu, Qazaxıstanın Azərbaycana hədiyəsidir. Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Xüsusən indi, biz 30 illik işğaldan sonra 10.000 kvadrat kilometrdən artıq ərazini praktiki olaraq sıfırdan başlayaraq bərpa etməli olduğumuz vaxtda. Территории размером более 10.000 квадратных километров. Mətbuata birgə bəyanatlar zamanı Prezident İlham Əliyev Qazaxıstanın Azərbaycan-Ermənistan münasibətlərindəki rolundan da danışıb. Dövlət başçısı ölkəmizin normallaşma əzmində olduğunu, 44 günlük vətən müharibəsindən sonra məhz Azərbaycanın sülh müqaviləsi imzalamaqla bağlı təklif verdiyini xatırladıb. Baxaq. И также благодарен президенту Токаеву за позицию Казахстана по нормализации отношений между Азербайджаном и Ерменистаном арасында мүнасибәтләрнең нормаллашмасы мәсьәләсендә Казахстанның мөвкеенә күрә президент Токаевка тәшәккүр итәм. Мен нормаллашмыя даир данышыклар процессының индики статусы барәдә хәмкарыма мәгълүмат вермишәм. Biz normallaşma əzmindəyik və 2-ci Qarabağ müharibəsi başa çatandan sonra məhz Azərbaycan sülh müqaviləsi üzərində işə başlamağı təklif etdi. Praktiki olaraq bu iş başlanıb, amma bizim istədiyimiz kimi rəvan getmir. Lakin bunun alternativi yoxdur. Hətta 30 illik işğala və Azərbaycan xalqının məruz qaldığı məhrumiyyətlərə, hazırda bərpa etməli olduğumuz dağıntılara baxmayaraq, qonşular arasında münasibətlər normal olmalıdır. Bununla belə, biz gələcəyə baxırıq və hesab edirik ki, suverenlik, ərazi bütövlüyü, sərhədlərin toxunulmazlığı, Birləşmiş Millətlər Təşkilatının nizamnaməsi, beynəlxalq hüququn bütün əsas normaları və prinsipləri əsasında sülh müqaviləsinə nail olmaq mümkündür. Bu müqavilə çoxillik düşmənçilik səhifəsini çevirəcək. Территориальной целостности, нерушимости границ, устава ООН, всех основополагающих норм и принципов международного права выйти на мирный договор, который перевернет страницу многолетней вражды. Bundan başqa, aprelin 10-da Astanada Heydər Əliyev küçəsinin təntənəli açılış mərasimi keçirilib. Dövlət başçıları açılış mərasimində iştirak ediblər. İki ölkə prezidenti əvvəlcə Türk xalqlarının ortaqlığının, mədəni dəyərlərinin yaxınlığının və Azərbaycan xalqına hörmətin rəmzi olan monumentin üzərində ağ örtüyü götürüblər. Baxaq.
Davam edirik. Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə İranlı həmkarı Nasir Kənaninin şərhinə münasibət bildirib, deyib ki, Azərbaycan bütün qonşu ölkələrlə, o cümlədən İranla hər zaman qonşuluq münasibətlərinin inkişafında maraqlı olub. Ayxan Hacızadə bildirib ki, Xarici İşlər Nazirləri arasında baş tutmuş son telefon danışıqları zamanı ölkələrimiz arasında yaranmış məlum vəziyyətə dair ətraflı fikir mübadiləsi aparılıb. Azərbaycan tərəfi bu danışıqları müsbət qiymətləndirir və məsləhətləşmələrin davam etdirilməsini vacib hesab edir. Dövlətlərin ərazi bütövlüyü və suverenliyinə qarşılıqlı əsasda hörmət Azərbaycanın xarici siyasətinin dəyişməz prioritetidir. Bu xüsusda Azərbaycan tərəfi ölkələrimizin milli mənafiyi və milli təhlükəsliyinin təmin olunması üçün səylərini davam etdirir deyə Xarici İşlər Nazirliyinin rəsmisi vurğulayıb. Onda deyim, aprelin 10-da İranın Xarici İşlər Nazirliyinin mətbuat katibi Nasir Kənani Azərbaycan və İran Xarici İşlər Nazirləri arasında 7-8 aprel tarixlərində baş tutmuş telefon danışıqlarının nəticələrini müsbət qiymətləndirmişdi. Belə. Əziz tamaşaçılar, Brüssel, Ermənistan-Azərbaycan sərhədində Avropa İttifaqının apardığı patrol xidməti ilə bağlı məlumatları Bakıya da çatdırır. Sən demək, bu barədə Politico nəşri məlumat yayıb. Adı açıqlanmayan Avropa İttifaqı rəsmisi bildirib ki, biz patrol xidmətləri və digərləri haqqında lazımi məlumatları Azərbaycanla bölüşürük, çünki heç bir problem istəmirik. Xatırladım ki, Avropa İttifaqının Xarici İşlər Nazirləri yanvarda Ermənistana 100 nəfərli yeni mülki müşahidəçilər missiyası göndərmək qərarına gəlmişdi. Bunu da etmişdilər, indi isə məlum oldu ki, bəli, həmin o sözü gedən missiya sərhəddəki məlumatları Azərbaycan tərəfinə də ötürür. Bunu da Almanya tərəfi məhz Azərbaycandan problem istəməməklə açıqlayır və izah edir. Əziz tamaşaçılar, yeri gəlmişkən, Laçın-Xankəndi yolunda etirazçılarımızın aksiyası davam etməkdədir. Əməkdaşımız Orxan Qurbanov hazırda aksiyacılarla birlikdədir. Gəlin son informasiyaları, son məlumatları alaq, ardınca buraxılışımıza davam edək. Orxan, sabahınız xeyirli olsun. Məlumatları eşidək sizdən, söz sizdədir. Salam, İslam, hər vaxtınız xeyir bəla. Artıq Laçınxan kəndi yolunun Şadan keçən hissəsindəki EKO aksiyanın 121-ci günündəyik. Düz 121 gündür ki, bizim vətəndaş cəmiyyətinin üzvləri, könüllü gənclər, EKO fəallar, Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi talan və istismar etməsinə qarşı ekoloji aksiya keçirirlər və dərhal bu talançılığın, istismarın dayandırılmasını tələb edirlər. Qeyd edeyim ki, təxminən bir saat bundan əvvəl Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobil karvanı Xankəndindən Laçın istiqamətinə hərəkət etdi. Bura həm minik, həm də yük avtomobilləri daxil idi. Onu da əlavə eləmək istəyirəm ki, həmin minik avtomobillərin içində biz mülkü sakinləri də müşahidə elədik ki, onların arasında azyaşlı uşaqlar da var idi və aksiya iştirakçıları da bu avtomobillərin belə deyək, maniyyəsiz keçidinə lazımi şərait yaratdılar. Yolun hərəkət hissəsindən kənara çəkildilər və avtomobil karvanı öz hərəkətini rahat və maniyyəsiz şəkildə davam etdirə bildi və bu bir daha onu sübut edir ki, bu yol təyinatı üzrə humanitar məqsədlər üçün açıqdır. Aksiyanın gedişatı barədə bir qədər məlumat vermək istəyirəm. Aksiyanın 121-ci günündəyik, 121 gündür ki, bizim könüllü gənclər, ekofəallar bir qədər əvvəl qeyd etdiyim kimi sülhməramlı qüvvələrin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə ermənilərin qeyri-qanuni olaraq təbii sərvətlərimizi talan və istismar etməsinə qarşı aksiya keçirirlər və dərhal bu talançılığın, istismarın dayandırılmasını tələb edirlər. Ən böyük tələblərdən biri isə odur ki, bizim mütəxəssislərimizin həmin ərazilərdə monitorinqlərinin təşkili üçün şərait yaradılsın. Təəssüf ki, 121 gün keçməsinə baxmayaraq hələ də aksiya iştirakçılarının bütün tələbləri yerinə yetirilməyib, lakin bu onlarda ruh düşkünlüyü yaratmır. Əksinə, onlar ilk günkü kimi qətiyyətlə, əzimkarlıqla öz mübarizələrini belə deyək davam etdirirlər və bildirirlər ki, nə vaxta qədər onların bütün tələbləri yerinə yetirilməyəcək, o vaxta qədər də onlar burada, yəni Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində öz ekoloji aksiyalarını davam etdirəcəklər. Bu sahədə olan məlumatlar bunlardan ibarət idi. İslam, buyur, söz səndədir. Orxan, təşəkkür edirik bu informasiyaları bizlə bölüşdüyünüz üçün. Bəli, əziz tamaşaçılar, Laçın-Xankəndi yolunda 121 gündür ki, aksiyalımız davam edir. Bilirik ki, bu humanitar bir aksiyadır əslində. Yəni, regionun biz, belə desək, təbiətinin, ekosisteminin qorunması naminə əslində bu addım atırıq. İndi bütün dünyada, belə desək, ekoloji tarazlığın qorunması
üçün güya ki ciddi işlerin getdiyi ve tələblərin olduğu bir dövrdə, xüsusən də Avropanın bu məsələyə həssas yanaşdığı bir dövrdə, indi bu məsələyə 121 gündür reaksiya verilməməsi əlbəttə böyük bir riyakarlığın sadəcə nümunəsidir. Başqa burada nə ola bilər ki? Sadəcə və sadəcə bir tərəfli yanaşmanı biz görürük və açıq şəkildə, yəni 4 aydır orada etirazçılar artıq mübarizə aparırlar. 4 aydır ki orada qışı da orada keçirdilər, soyuqda, qarda və bütün bunlara susmaq sadəcə və sadəcə bir abırçılıqdır. Heç nə. Davam edək əziz tamaşaçılar. İndi biz qarşı tərəfi təhqir etmədən təbii ki öz fikirlərimizi hər zaman bildiririk. Tamamilə belə desək, rasional, pragmatik arqumentlərlə qarşı tərəfə müəyyən nələrsə çatdırırıq. Ancaq özləri özlərini olduğu kimi adlandırmağı bacarırlar. Bir erməni politolog Stepan Danielyan elə ölkəsini uzun qulaqla müqayisə edib. Doğru eşitdiniz. Biraz sonra da bu fikri açacağım, əziz tamaşaçılar. İndi politolog deyir ki, İrəvan hakimiyyətinin siyasəti ucbatından ölkənin hara doğru hərəkət etdiyi tam aydın deyil. Nəticədə Ermənistan müttəfiqlərdən məhrum olur. Ermənistan hakimiyyətinin siyasəti Buridanın eşeği məsəlini xatırladır. Ac eşeğin qarşısında tamamilə eyni olan iki ot dayası olur. Eşeği uzun müddət başını soldan sağa, sağdan sola silkəliyir. Hansı ot dayasından başlayacağını bilmir. Ot dayalarının bir-birindən heç bir fərqi olmadığından qərar vermək mümkün olmur. Nəticədə eşeği heç bir ot dayasının dadına baxmadan aclıqdan ölür. Danielyan deyir ki, Ermənistan da belədir. Nə ölkənin Birləşmiş Ştatların hərbi təlimlərində iştirakı bəllidir, nə də KTMT-nin missiya yerləşdirmək təklifinə cavabı. Və bu hakimiyyətin yürütdüyü siyasi xətt təkcə ölkə daxilində deyil, beynəlxalq tərəfdaşlar üçün də anlaşılmazdır. Bəzən elə təəssürat yaranır ki, bu siyasəti başa düşmək üçün psixoanalitiklərin rəyi tələb olunmalıdır. Nə olur olsun, bütün bu ziddiyyətli hərəkətlər nəticəsində Ermənistan regionu üçün ən tal yüklü dövrdə müttəfiqlərini yetirir, deyir Danielyan. Əziz tamaşaçılar, bax belə. Yeri gəlmişkən, təbii ki, bütün bu siyasət, daxili və xarici siyasətə görə Paşinyanın özü də ciddi şəkildə tənqid olunur. Hətta Paşinyana bu dəfə çətir atıblar. Bu barədə isə erməni mediası məlumat yayıb. Qadın, yəni bu çətir atan qadın həbs edilib, hazırda İstintaq Komitəsindədir. Ermənistan İstintaq Komitəsinin mətbuat katibi Qora Bramyan bu barədə məlumat verib. Ermənistanın baş nazirinə çətir atan qadına qarşı cinayət işinin başlanması məsələsi müzakirə olunur. Məlumata görə o, hansısa məmurun qanuni, rəsmi və ya siyasi fəaliyyətinə müdaxilədə ittiham olunacaq, əziz tamaşaçılar. Bax belə. Davam edirik buraxılışımıza. İndi belə bir açıqlamanı nəzərinizə çatdırıram. Deyir, mən əminəm ki, İran öz davranışı ilə Azərbaycan və Türkiyənin yaratdığı təhlükə fonunda Ermənistanın ərazi bütövlüyünü qorumağa çalışır. Biz dost və qardaş İranın bu səylərini yüksək qiymətləndiririk. Ermənistan üçün bu məsələ həqiqətən çox vacibdir. Bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru, müxalif Vətən Partiyasının lideri Artur Vanitsyan İranın Şərq qəzetinə müsahibəsində bildirib. Revanşizm ideologiyasını dəstəkləyən erməni siyasətçinin sözlərinə görə, Zəngəzur dəhlizinin açılması təkcə Ermənistan üçün deyil, həm də İran üçün təhlükə yaradır. Vanitsyan iddia edib ki, regional sərhədlərin dəyişdirilməsinə imkan verməyəcəyini bəyan edən Tehranın nümayiş etdirdiyi siyasi aqressiya ritorikasının səbəbi də elə budur. Bəyanatlar bir yana qalsın. İran ordusu vaxtaşırı təlimlər keçirərək boş oturmayacağını açıq şəkildə bildirir, deyən Vanitsyan əlavə eləyib ki, əgər Ermənistan və İran təhlükəsizlik sahəsində əməkdaşlığa daha çox diqqət yetirsəydilər və iki tərəfli münasibətlərdə tam etimad mühiti yaratsaydılar, o zaman regionda indiki çətin vəziyyət yaranmazdı. Tehran, İrəvan, Moskva alyansı regionda təhlükəsizliyin əsas komponentinə çevriləcəkdir və bu istiqamətdə ciddi addımlar atılmalıdır. Davam edirik. İran demişkən, əziz tamaşaçılar, İran mediasında bir xəbər yayıldı və bildirilir ki, İran şəhərlərində Qərbi və Şərqi Azərbaycanın birinci səviyyəli ərazi inzibati torpaqlarında yazılı vərəqələr peyda olub. Yazılarda deyilir, Zəngəzurla Təbrizin qardaşlığı əbədidir. Zəngəzur Azərbaycandır, Zəngəzur bizim qırmızı xəttimizdir. Görürsünüz, İran ərazisində hazırda bu cür vərəqələr tapılıb və müzakirələrə də səbəb olub İran mediasında.
İndi İran demişkən, Tacikistan hökuməti televiziya vasitəsilə taciklərə müraciət ünvanlayıb, görünür bu çağırış İranın xoşuna gəlməyəcək. Niyə? Taciklərə deyilib ki, terror ölkəsi olan İrana səfər etməyin. Həmçinin qeyd edilib ki, İrana getməklə özünüzü və övladlarınızın həyatını təhlükəyə atırsınız. Övladlarınız ekstremist məktəblərə gedib terrorçu olacaqlar. Diqqət çəkən məqam isə odur ki, taciklərə deyilir ki, sonda sizin övladlarınız vətəninə, millətinə xəyanət eləyib İran əskəri olacaqlar. Maraqlıdır. Hələ ki İran tərəfindən bu çağırışa reaksiya verilməyib. İndi biz deyəcəyik, görəcəyik hadisələrin bundan sonrası davamı necə olacaq. Ancaq çox əslində aktual bir çağırışdır ki, övladlarınızı İrana göndərəcəksiniz, bir yerdə İrana gedəcəksiniz, sonda isə övladlarınız öz vətəninə, millətinə xəyanət edən İran əskərinə çevriləcəklər. Yəqin ki, burada dini və ya digər ideoloji təbliğatların təsiri altında manipulyasiyaya məruz qalan insanlardan, beyni yuyulan insanlardan söhbət gedir. Hansı ki, ölkəmizdə də təəssüf ki, biz bu cür vətəndaşlarla rastlaşırıq və araşdırmalar hazırda da davam etməkdədir. Təhlükəlidir. Həqiqətən də bir insanı ideoloji olaraq manipulyasiya etmək, beynini ideologiyalarla yumaq çox təhlükəlidir. Biz isə ideoloji yox, bir qədər də bildiyimiz ənənəvi mənada silah müharibəsində olan Ukrayna tərəfinə səyahət edəcəyik. Ukrayna Silahlı Qüvvələrinin quru qoşunlarının komandanı General Polkovnik Aleksandr Sırski Baxmutdakı vəziyyət haqqında danışıb. O, Rusiya qüvvələrinin Suriya taktikasına, yəni yandırılmış torpaq metoduna keçdiyini bildirib. O, Baxmut istiqamətində cəbhənin ən qaynar sektorlarında olub. Sırski, müdafiə işinin gedişi, təxirə salınmaz həllini tələb eləyən problemli məsələlər barədə hərbi hissə və birləşmə komandirlərini dinləyib. Baxmutun müdafiəsi davam eləyir. Vəziyyət çətin, lakin idarə olunan da deyir Sırski. Əziz tamaşaçılar, Baxmutdakı vəziyyətində olduqca gərgin olduğunu bilirik bu arada. Yeri gəlmişkən, hazırda ağır döyüşlərin getdiyi Baxmut şəhərinin yeni görüntüsü də yayılıb, görüntülərdə Baxmutun necə yerlə yeksan edildiyi aydın görünür. Təklif edirəm ki, baxaq, davamında isə Ukraynaya sizinlə canlı bağlantı vasitəsilə keçid edəcək. Baxaq. Əziz tamaşaçılar, buraxışımız davam edir. Rusiya-Ukrayna müharibəsindən son xəbərləri nəzərinizə çatdıracağım. Ancaq xəbərlərə keçid etmədən öncə sizinlə birlikdə bir Ukraynaya virtual səyahət edəyək. Əməkdaşımız Mübariz Aslanov hazırda Ukraynadadır. Ondan son məlumatları öyrənəcək. Mübariz, sabahınız xeyirli olsun. Hansı şəhərdəsiz? Son informasiyalar nə yerdədir? Buyurun, söz sizdədir. Hər vaxtınız xeyirli olsun. İslam, Ukraynada paytaxt Kiyevdəyəm hazırda. Kiyevdə artıq 4-cü həftədir. Demək olar ki, tam sakitçilikdir. Hətta həyəcan siqnalları belə eşidilmir. Bunun fonunda Kiyevə Avropaya vaxtilə Avropaya getmiş Ukraynalı qaçqınlardan tutmuş digər qərb istiqamətinə gedən Ukraynalı Kiyev sakinlərinə qədər geri qayıdanların sayı artmaqdadır. Kiyevdə ümumiyyətlə yaxınlarda bununla bağlı bizim bir materialımız olacaq. Siz bilirsiniz ki, qış aylarında Kiyevə dayanmadan əsasən enerji strukturuna zərbələr endirildi Rusiya silahlı qüvvələri tərəfindən. Demək olar ki, artıq 3-cü həftədir, 4-cü həftədir Ukraynanın Kiyev vilayətinin, Kiyev şəhərinin enerji infrastrukturunda da heç bir dayanma yoxdur. Artıq bütün verilən kommunal təminatlar tam təchiz olunub, həyat öz qaydasına düşüb, hətta üzü yaz, yay aylarına doğru daha canlanma daha da artır. Amma bunun fonunda Ukraynanın cənub və şərq istiqamətində vəziyyət olduqca gərginləşib. Ümumiyyətlə, hazır ki, siz müharibədə səhərə, digər ondan sonraki günlərə heç vaxt proqnoz vermək olmur. Amma hazır ki gündə, hazır ki məqamda hiss olunur ki, daha çox Rusiya ordusu tərəfindən həmlələr cənub və şərq istiqamətində daha çox artıb. Məsələn, Xerson şəhərində, azad olunan Xerson şəhərində, siz bilirsiniz ki, son 2-3 ayda ora Rusiya ordusu tərəfindən, Dnepr'in sol sahilinə çəkilən Rusiya ordusu tərəfindən dayanmadan belə deyək, hücumlar, hava və
quru hücumları daha çox artırdı. Təkcə son gündə Xerson şəhərinə, Xerson şəhərinin kənarındakı kətlərlə birgə Rusiya ordusu tərəfindən minamyot atanlardan, dronlar vasitəsilə və o cümlədən tanklardan və toplardan 285 mərmi hücumu olub. 285 mərmi hücumu nəticəsində ölən və yaralananlar da var. Yeri gəlmişkən onlar arasında Azərbaycanlı, bu Xerson şəhərinin kənarında kətlərin birində də Azərbaycanlı uşaq da var. Onun 11 yaşı var. Həsənov Ramiz adlı şəxsin övladıdır. 11 yaşında uşaq həlak olub. Bundan başqa az öncə siz də qeyd etdiniz. General Sırski, ümumiyyətlə General Sırski Ukrayna silahlı qüvvələrində hazırda müharibədə, onun müharibənin qəhrəmanı kimi Ukrayna müharibəsində azad olan ərazilərdə həllidici general kimi qələmə verirlər. Onun açıqlamasında siz qeyd etdiniz. Baxmut ətrafında və Uqlider ətrafında, o cümlədən Taretski şəhəri ətrafında da vəziyyət olduqca gərgindir. Orada baxmayaraq ki, 6 aydan çoxdur, 7 aya qədər Rusiya ordusu, xüsusilə daha deyək desək, Wagner hərbi şirkətinə məxsus hərbiçilər Baxmutu mühasiriyə alaraq zəbt etmək istəsələr də, düzdür ki, zəbt etmək istəsələr də hələ tam nail olmayıblar və bunun fonunda həmən Baxmut şəhəri, Uqlidar şəhəri, o cümlədən Taritski şəhəri, Avdiyevka şəhəri demək olar ki, xarabalığa çevrilir. Çünki Ukrayna müharibəsi fonunda mənim öz müşahidələrim də o deməyə əsas verir ki, biz bunu Mariupoldan tutmuş Uça İrpin şəhərinə qədər, hazırda da Donetsk vilayətində görürük. Hansı şəhərdə müqavimət daha çox qurursa, Rusiya ordusu tərəfindən ora artilleriya atəşi, ümumiyyətlə o şəhəri tamamilə dağıtmaq, daha çox artilleriya atəşinə məruz qoymaq halları daha çox olur. Bunun fonunda da məsələn, sizin də göstərdiyiniz, təqdim etdiyiniz sujetdə görüntülərdə, Baxmut şəhərində, Avdiyevka şəhərində, o cümlədən Lidarda demək olar ki, orada bir salamat bir mülkü və yaxud da ki, digər infrastruktur binaları qalmıyor. Bu şəkildə bu orada vəziyyət olduqca gərgin silah. Aydındır mübariz. Təşəkkür edirik bu informasiyaları bizlə bölüşdüyünüz üçün. Sağ olun. Sağ olun. Əziz tamaşaçılar, Şərqi Avropa Bürosu üzrə müxbirimiz Mübariz Aslanov idi. Bir daha təşəkkür edirik. Ukraynadan son məlumatları bizimlə bölüşdü. Biz isə elə bu istiqamətdə olan xəbərlərlə buraxılışımıza davam edirik. Ukrayna Prezidenti aparatının rəhbəri Andrey Yermak Rusiya əsirliyindən 100 həbsçinin geri qaytarıldığını açıqlayıb. Onların arasında Mariupol, Azovstal və Qastamel müdafiəçiləri də var. Bildirib ki, Ukrayna bütün Ukraynalı əsirləri evlərinə qaytaracaq. Əsirlərin müalicəsi üzrə koordinasiya qərargahının məlumatına görə, geri qaytarılan Ukraynalı əsirlərdən 82 kişi, 20-si qadınlar, 9-u isə zabitlərdir. Baxaq. Eyni zamanda Rusiya Müdafiə Nazirliyi də 106 Rusiyalı hərbi əsiri geri qaytardıqlarını açıqlayıb. Yəqin ki, bir əsir mübadiləsi prosesi gedib. Təbii ki, normalda müharibələrdə bu cür proseslər gedir. Əziz tamaşaçılar, indi isə Rusiyadan növbəti bir xəbəri nəzərinizə çatdıracağım. Rusiyanın Berlindəki səfiri Sergey Neçayev Almaniyaya təhdid xarakterli xəbərdarlıq edib. Neçayevin iddiasına görə, Almaniya Rusiya ilə birbaşa münaqişədən qaçıb və əvəzində Moskvanı məğlubiyyətə uğratmaq üçün Ukraynadan istifadə edib. İzvestiya qəzetinə danışan Rusiya səfiri Ukraynadakı alman silahlarının çeşidinin daim genişləndiyinə diqqət çəkib. Berlin Kiyev rejiminə müasir öldürücü silah sistemləri, o cümlədən ağır döyüş tankları, haubitsalar, çoxsaylı reaktiv yayılım atəşi və hava hücumundan müdafiə sistemləri göndərməyə davam edir. Neçayev Berlinə ultimatum verərək deyib ki, Almaniya hökuməti Rusiyanı strateji cəhətdən məğlub etmək üçün bütün mümkün qırmızı xətləri keçib. Başqasının əli ilə döyüşmək daha asandır. Onu da xatırladım ki, bir müddət öncə Almaniyanın Ukraynadakı diplomatı demişdi ki, əgər Vladimir Putin Almaniya ərazisində görünsə, həbs olunacaq.
Bunu Almanya'nın Ədliyyə Naziri de təsdiqləmişdi. Moskvanın bu sözlere reaksiyası ise tabii ki sert oldu. Rusya Təhlükəsizlik Şurasının sədri müavini Dmitri Medvedev beyan etdi ki, Almanya Beynəlxalq Cinayət Məhkəməsinin Putin'in həbsinə dair orderini öz ərazisində həyata keçirsə, bu Rusiyaya qarşı müharibə elanı demək olacaq. Bax belə, bugün bütün bu açıqlamaların fonunda, xüsusən doğru Putin Almanya'ya gəlsə həbs olunacaq açıqlamasının fonunda, təbii ki, Rusiya-Almanya münasibətlərinin də gərginləşməsi başlanıldı və bugün artıq bu yerə gəlib çatıb ki, Neçev Almanya'nın Rusiyaya qarşı Ukraynanın əli ilə müharibə apardığını iddia edir. İndi isə Ukrayna tərəfinə keçək, Birləşmiş Ştatlar Ordusu və Kəşfiyyat Orqanlarına aid yeni sənədlər internetə sızdırılıb, əziz tamaşaçılar. Məlumata əsasən, Birləşmiş Ştatların Zelenskini dinlədiyi ortaya çıxıb. Bu məlumatı CNN telekanalı yayır. Telekanala görə, Zelenskinin çevrəsi dinlənmə faktını sakitliklə qarşılasa da, məlumatın sızmasından məyusdular. Sızan informasiyalardan məlum olur ki, Zelenski bu il fevral ayının sonunda Rusiyanın Rostov bölgəsindəki hərbi bazılarına pilotsuz təyyarələrlə zərbələr endirməyi təklif eləyibmiş. Çünki Ukraynanın həmin məsafəyə qədər çata biləcək uzaq mənzilli silahları yoxdur. Sızdırılan sənədlərdə Ukrayna liderinin ələ keçirilən kommunikasiyaları da yer alıb. Birləşmiş Ştatlar Milli Təhlükəsizlik Agentliyi onları elektron siqnallar və rabitə sistemlərindən əldə edilən kəşfiyyat məlumatları kimi təsnif eləyib. Bax belə, yeri gəlmişkən, Ukrayna tərəfi təbii ki irəliləyir. Biz Rusiyanın hücumlarının kəskin artdığını deyirik, amma Ukrayna tərəfi də dayanmır. Və Rusiya ordusu Ukraynanın yeni əks hücumlara hazırlaşdığı bir vaxtda Neynir Zaporojye vilayətində 72 kilometr uzunluğunda böyük bir səngər qazır. Britaniyanın Daily Mail nəşri yazır ki, ötən il Zaporojye'nin böyük bir hissəsini işğal edən Putin bu strateji bölgəni itirməkdən qorxur. Səngər cəbhə xəttindən təxminən 80 kilometr arxada qazılır. Nəşr iddia edir ki, təkcə bu, Rusiyanın nə qədər geri çəkilə biləcəyi ilə bağlı narahatlığından xəbər verir. Səngərdə sığınacaqlar və tank əleyhinə anbarlar, eləcə də müxtəlif istehkam vasitələri yerləşdirilib. Britaniya nəşri qeyd edir ki, səngərin qazılmasına ötən ilin sentyabrında başlanılıb və bunun üçün Qazaxıstandan gətirilən muzlu işçilərdən istifadə olunub. Görüntülər var. Və görüntüləri də ekranda bayaq izlədiyə istəmaşaçılar. İndi isə buraxılışımızı elə bu istiqamətdə olan xəbərlərlə davam edirik. Daha doğrusu, dünya gündəmindən danışırıqsa, mən təklif edirəm ki, Türkiyədə də seçki qabağı vəziyyətlə bağlı bir qədər danışaq. Birazdan ekspres xəbərlərdə ətraflı eşidəcək. Amma Türkiyədə keçiriləcək prezident seçkilərində bilirsiniz ki, CHP-dən Kemal Kılıçdaroğlu namizəd oldu və adamın soğanla bağlı bir paylaşımı sosial şəbəkələrdə müzakirələrə səbəb oldu. Kemal Kılıçdaroğlu soğanla bağlı paylaşımında Türkiyədəki ərzaq qiymətlərinin bahalığına diqqət çəkib. Bildirib ki, əgər prezident seçilərsə, Türkiyəyə demokratiya gələcək. Baxaq. Bakınız, asıl gündəmimiz bu. Sevgili yurttaşlarım, bir daha ifadə edeyim. Vatandaşın asıl gündəmi bu. Çünkü biliyorlar ki ben geldiğimde demokrasi gelecek, para akacak, yatırımlar akacak, dövizler düşecek, alım gücünüz artacak, bolluk bereket gelecek. Bu kadar basit. Bunların hepsi mutlaka olacak. Ha o kalırsa bu elimdeki kuru soğan olacak 100 lira. Şu an bile bunca ağzın kilosu 30 lira. Soğan bu yahu soğan, soğan, soğan. Utanmıyorlar. Yiğidi muhtaç ettiler kuru soğanı. Bəli, Kılıçdaroğlu'nun bu paylaşımı sosial şəbəkələrdə müzakirələrə səbəb oldu. Adam hər dəfə bilirsiniz prezident seçkilərinə namiz etdiyi verəndə maraqlı kampaniyalar aparır, maraqlı video şaqlar hazırlayır. Ümumiyyətlə çalışır ki, bəlkə də bir qədər daha xalqa yaxın olsun, bir qədər daha səmimi görünsün. Amma bilmirəm ki, şərq toplumunda yəni bu metodlar nə dərəcədə işləyir ümumiyyətlə prezident seçkiləri üçün, yaxud ümumiyyətlə PR kampaniyaları üçün, Amerika üçün, yaxud Avropa üçün bu cür metodlar adətən insanların səviyyəsinə inə bilmək, yəni sadəlik göstərə bilmək, amma şərq toplumlarında bu metod işləyirmi? Təbii ki, zaman və ümumiyyətlə seçkinin nəticələri göstərəcək. İndi söz verdiyimiz kimi ekspres xəbərlər rubrikasının zamanıdır. Sürətli şəkildə bir hadisələrə dinləyə ardınca yenidən burada olacağıq.
Türkiye'nin Hakim Ədalət və İnkişaf Partiyası hökumətdə nazir postunu tutan bəzi məmurları 14 mayda keçiriləcək parlament seçkilərində deputatlığa namizəd kimi irəli sürüb. Məlumata görə 17 nazirdən 15-i deputatlığa namizəd olub. Belə ki, Mədəniyyət və Turizm naziri Mehmet Nuri Ersoy və Səhiyyə naziri Fahrettin Qocadan başqa bütün nazirlər parlament seçkilərində iştirak edəcək. Türkiyənin ilk yerli elektrik avtomobili TOG'un ağ rəngi Türkmenistana göndəriləcək. Ölkənin Xaricişlər Naziri Mövlud Çavuşoğlu deyib ki, Türkmenistan ağ rəngli TOG istəyir. Ağ maşınlar bir aya istehsal olunaraq bu ölkəyə göndəriləcək. Ukraynanın müvəqqəti işğal olunmuş Zaporojye vilayətinin Tokmak şəhərində Rusiyalılar yerli sakinləri Ukrayna pasportlarını və doğum haqqında şəhadətnamələrini təhvil verməyə məcbur edilirlər. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Qeyd olunub ki, bu yolla Rusiyalılar əhalinin məcburi pasportlaşdırılmasını həyata keçirirlər. Rusiyanın Kursk və Belqorod şəhərlərində 9 may qələbə günü ilə bağlı nəzərdə tutulan parad ləğv edilib. Ölkənin Ukrayna ilə həmsərhəd olan iki vilayətinin qubernatorları qarşı tərəfin təxribat yarada biləcəyindən ehtiyat edərək, mayın 9-da keçiriləcək hərbi paradların ləğvi qərarına gəliblər. Bu qərar antiterror tədbirlərinin gücləndirilməsi məqsədi ilə qəbul edilib. Elon Musk növbəti addımı ilə yenidən səsküyə səbəb olub. O, Twitterin San Francisco-dakı baş ofis binasının lövhəsində W hərfini silərək sosial şəbəkənin adını dəyişib. Bununla da Twitter artıq Twitter kimi oxunub. Milyarderin bu zarafatı bir mənalı qarşılanmayıb, bir çoxları bunun uşaq hərəkəti olduğunu yazıblar, lakin Musk bununla da kifayətlənməyib. Twitterin sahibi sosial şəbəkə hesabındakı adını dəyişərək Harry Bowles qoyub. O, niyə bu addım attığını izah etməyib. Davam edirik. Salam Bakudasız. Dünya gündəmindən danışdıq əziz tamaşaçılar. İndi isə sıra gəldi, çatdı ölkə gündəminə. Aprelin 9-unda sosial şəbəkələrdə paytaxtın əsas küçə və prospektlərindən birində avtomobili arxa-arxaya idarə edən sürücü ilə bağlı görüntülər yayılmışdı. Onu da bir çoxumuz müzakirə etdik. İndi ekrandadır. Kadrlardan da aydın görünür. Sürücü yol hərəkəti qaydalarını pozur, polisin saxla əmrinə tabi olmur. Bununla da həm özünün, həm digər sürücülərin eyni zamanda piyadaların həyatı üçün ciddi təhlükə yaradır. Əməkdaşlarımız həmin sürücünün yaşadığı evi tapıblar və məsələni yerində araşdırmaq üçün ünvana yollanıblar. Təəssüflər olsun ki, qapın açan olmadı. Sosial mediada yayılan məlumatlara görə isə sürücü Rauf Cabbarbəyli avtomobili narkotik vasitənin təsiri altında idarə edilmiş. Bildirilir ki, o, valideynlərinin razılığı ilə ruhi əsəb xəstəxanasına yerləşdirilib. Qonşular isə Rafu sakit, mehriban şəxs kimi tanıdıqlarını deyirlər. Baxaq. Çox mədəni, əxlaqlı, tərbiyəli bir ailədirlər. Uşaq yüksək balla institutə daxil olubdu. Amma bilmirik ki, bunun niyə belə olub. Həmən vaxtı səkidən keçən ola bilərdi, həyat uşaq ola bilərdi. İndi ola bilər əsəbləşər mi, nəsə bir o deyə bilmərəm. Amma o narkotikdir, nə bilim, başqa bir şey. Yəni, elə bir uşaq ailə kimi tanımırıq. Uşağın özündə də stres var. Hal-hazırda deyilənə görə uşağın özü şok vəziyyətindədir, qorxudan. 20 yaşlı Rauf Cabbarbəyli 2020-ci ildə yüksək balla Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə qəbul olub. Tədris məsələsinin sözçüsü Raufun təhsil həyatının uğurlu olduğunu və baş verənlərdən təəssüfləndiklərini bildiriblər. Baxaq. Cabbarbəyli Rauf Fuadoğlu 2020-ci ildə universitetə qəbul olub, 572.8 balla qəbul olub. Orta səviyyədə təhsil alan tələbədir, cəmiyyətlə bağlı və insanla bağlı da hər hansı problemləri olmayıb. Universitetdən kənarda baş verən hər hansı hadisə ilə bağlı Azərbaycan Dövlət Neft Sənaye Universiteti, hansının ki, təqribən 18 minə yaxın tələbəsi var, nə kimi ölçü götürə bilər ki? Təəssüf hissi keçirir ki, tələbəmizlə bağlı belə bir insident baş vermişdir. Əziz tamaşaçılar, indi sual olunur. Görəsən, həm məlum hadisə zamanı, həm də analoji hallarda zərər görən sürücülər nə etməlidir? Baxaq. Qəza baş verən zaman sürücülərin vəzifəsidir ki, mütləq qaydada dövlət yol polisinə, siğorta agentinə xəbər versinlər. Biz indi bilmirik ki, o psixi xəstə olub, onun sürücülük vəsiqəsi olub, olmayıb, niyə görə, hansı səbəbdən yola çıxıb və s. Bunlar istintaq qrupu tərəfindən araşdırılmalıdır və cəmiyyətə məlumat verilməlidir. Dəyən ziyanı əlbəttə ki, siğorta ödəyir, əgər həmin sürücü sərxoş olmayıbsa. Açığı etiraf edeyim ki, mən burada özünü reklam eləmək üçün, yaxud
adını eşitdirmək üçün, yaxud TikTok'da gündem olabilmək üçün insanların hayatını təhlükəyə atan bir insanı adını açıqlamaq, onun reklamına tövbə vermək istəməzdim. Sadəcə bunu ona görə açıqlayırıq ki, biz lazım olan anlarda, bu cür hadisələr baş verən anlarda nə eləyə biləcəyimizi də bilək. Məsələ ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsindən isə bildirildi ki, 20 yaşlı sürücü saxlanılaraq barəsində qanuna uyğun tədbirlər görülüb. Baxıq. Paytaxtın müxtəlif küçə və prospektlərində avtomobili arxa-arxaya idarə edərək yolda digər sürücülər üçün təhlükəli vəziyyət yaradan və sonda yol nəqliyyat hadisəsi törədən 20 yaşlı sürücü Rauf Cabbarbəyli polis əməkdaşları tərəfindən təhlükəsizlik tədbirləri görülməklə saxlanılması təmin edilmişdi. Faktla bağlı araşdırma aparılır. Qaydalar var, qaydalar olanda, yəni onlara hər zaman tarix boyu pozanlar da olub. Lakin bu kimi hallar həm ictimai təhlükəsizliyə, həm hərəkət iştirakçılarının həyatına ciddi təhlükədir. Sükan arxasında əyləşən şəxslər də qaydalara riayət etməyə borcludurlar, çünki yol hərəkəti kompleks bir hərəkətdir. Hamının birlikdə iştirak etdiyi bir hərəkətdir, bir prosesdir və o prosesdə hamı bir-birinin qarşısında məsuliyyət daşıyır, öhdəlik daşıyır. Cəmaat uşaq böyüdür, əziyyət çəkir, ona görə yox ki, sənin eşşəkliyinin ucbatından gedib həmin uşağın ölümünə səbəb olsun və yaxud digər bir hərəkət iştirakçısının ölümünə, yaralanmasına və digər zədə almasına səbəb olsun. Ona görə də məsuliyyəti dərk etmək lazımdır. Kimlərsə də bunu görür internetdə, deyir ki, mən də yoxluyum. Bizdə ümumiyyətlə var axı, bir nəfər bir şey eləyir, yaxşı şeyi də götürmərik. Kimsə bir dənə hadisə eləyir, bir dənə bir şey törədir və mən də gedim ondan eləyim, mən də məşhur olum. Heç olmasa cinayət eləyirsə, heç olmasa bir düzəməlli hərəkət eləmirsə, onu heç olmasa orijinal eləyir, onu heç olmasa bir özündən bir yaradıcılıq qoy ortaya. Onu da kimdənsə eləyib, onu o elədi, mən də eləyim. Bu nə təfəkkürdür, ay Allah. Yenə də ikinci bir avtomobildə, şəhərin mərkəzində, elə nəqliyyat vasitələrinin axını istiqamətində, ancaq nəqliyyat vasitəsini geriyə idarə eləyərək, yəni həmin prosesi təkrarlayıb əziz tamaşaçılar. Deməli, video görüntülər var. VAZ 21-099 markalı avtomobildir. Təbii ki, sürücü ilə bağlı araşdırma hazırda aparılır. Yenə də deyirəm, cəmat uşaq böyütmür ki, sənin eşşəkliyinə görə ölsün, yaxud yaralansın və s. Yəni, olmaz. Bu cür məsələlərdə ehtiyatlı olmaq lazımdır. Yol hərəkətinin iştirakçısısa, digər iştirakçıların qarşısında da məsuliyyəti dərk etmək lazımdır. Bu nə deməkdir? Belə trend olur. Var görüntülər. Baxaq, baxaq. Gülürəm. Nəysə, davam edək buraxılışımıza. Yəni, bu cür məsələlərdə bir ictimai nəzarət mexanizmi ki var, hansı ki bəzi məsələlərdə biz o mexanizmi ortaya qoyuruq, ictimai tənqid məsələsini qabardırıq. Bütün insanlar, istər sosial şəbəkələrdə, istər media vasitəsilə, istər real həyatda bu məsələdə bu cür şəxsləri tənqid edə bilirik, sıxışdıra bilirik. Baxın, təkcə o digər məsələlərdə yox, bu məsələlərdə də o cümlədən, bu hadisələrdə də o cümlədən eyni ictimai təsir və təzyiq mexanizmini formalaşdırmalıyıq əziz tamaşaçılar. Bizim üzərimizə çox şey düşür ki, belə şeylər trendə çevrilməz. Yəni, bu TikTok həqiqətən də millətin bilmirəm. Axırına çıxacaq, hara aparacaq bilmirəm. Davam edək. Paytaxtda tez-tez yaşayış binalarında mərtəbələrin sayının sonradan artılması halları ilə qarşılaşırıq. Dəfələrlə də bundan bağlı xəbərdarlıqlar edilib. Təəssüf ki, bu kimi hallar hələ də qalır. Elə Yasamal rayonunda yerləşən hündür mərtəbəli binada olduğu kimi, paytaxtın Yasamal rayonu, Moskva prospekti, 8 ünvanında binanın sonuncu mərtəbəsində mansard tipli qanunsuz tikinti həyata keçirilib. Baxaq. Gəldi çıxdı ki, burada bütün bizim, bunları görürsünüz hamısını. Bunların hamısını qeyri-qanuni bağlanıb, yəni bura hava məsələsi yoxdur. Demək, bizim burada yağış yağır, demək, bütün burada nə qədər bizim kanalizasiya sistemimiz var, hamısı bağlanıb. Yəni, su yağsa, hamının evində, o günlər olsa yağış yağında, yəni bir-iki qonşu burada restoran suyun içində. Bütün havalanma sistemi hamısı bağlanıb. Gördüyünüz kimi, burada görürsünüz bütün hamısının krişaları, hamısı atılıb çölə. Yəni, gəlir orada da baxa bilərsiniz ki, nə qədər bu binanın üstünə ağırlıq verilib. Kim edib də bu tikintidir, xəbəriniz var? Şimdi, valla bilmirik, Ala adında şəxsdir bir, tanımadığımız bir adamdır. Yəni, biz görməmişik, ya qonşu kimi də tanımırıq onu. Gördüyünüz kimi, bu tikinti bütün sakinlərin həyatını təhlükəyə atır. Qanunən bura damdır və baxın, qarşı binanla bu binanın proyekti eynidir. Bax, o texniki otaq olmalıdır, o yoxdur. Buranı söküblər,
burada bir tikinti aparırlar qanunsuz formada. Tikinti başından sonra müraciət eləmişsiniz MTK-ya ki baxın belədir vəziyyət. Nə cavab veriblər? Müraciət eləmişik, müraciətdən sonra bizə deyilib ki, güya MTK olaraq bizim bundan xəbərimiz yoxdur. Biz şikayətimizi normal olaraq biz hardan bilək ki, buranı kim tikir? Biz şikayətimizi normal olaraq gedib MTK-ya bildiririk, rəhbərliyə bildiririk. Bizə verilən cavab isə bizi qane eləmir heç cürə. Biz ona görə aidiyyəti qurumlara da yazmışıq. Əməkdaşlarımız təbii ki, məsələ ilə bağlı qanunsuz tikintini həyata keçirən şəxsi tapıblar və əlaqə saxlayıblar. Baxaq. Orada biraz 42 kvadrat evdir. Terası böyükdür, 300 kvadrat. Biz orada biraz artırma eləmək istəyirdik. O iki otaq ev çıxmaq üçün. Hüseyində o da icazə vermədilər, saxladıq. Şəhər salmadan gəldilər, aqdaşdırdılar, fövqəladədən gəldilər. Onların ya, kim nə deyir, onu bilmirəm. Orada heç bir qanunsuzluq da yoxdur. Hər şey düz qaydasında. Yəni qanunsuz tikili var idi, dayandırıldı. Yox, artırmaq istəyirdik biz. Qanunsuz tikili yerdən olur. Orada biraz artırma olmaq istəyirdik. Üstünü bağlayıb balkon eləmək istəyirdik. Onda icazə vermədilər, saxladıq. Biz bilmirdik də o qanunsuzdur. Mən terası böyükdür. Terasda biraz özümə balkon üstü artırmaq istəyirdim. O da icazə vermədilər. İndi binanın aid olduğu MTK-dan isə bildirdilər ki, tikintidən xəbər tutan kimi aidiyyatı qurumlara məlumat verilib və İnşaat işləri dayandırılıb. Biz deyək. Həftənin 6-cı günü bilmişik ki, orada tikinti başlayır. Dərhal tərəfimizdən saxlanılıbdır. İşığı dayandırılıbdır. Ustalar ərazidən uzaqlaşdırılıbdır və şəhər salmaya müraciət olunubdur. Aidiyyatı qurumları. Onlar da gəlib yerində baxıb, qanunsuz olduğu təsdiqlənib, aqlaşdırılıb və söküntüyə qərar verilib. Bir hissəsi sökülüb, digər bir hissəsi sabah saat 11 üçün nümayəndələr aidiyyatı üzrə dəvət olunubdur, gəlib digər səsini sökəcəklər. Sizin xəbəriniz olmadan olub deyilər? Əlbəttə ki. O kim satıb o həmin binanı ora, MTK-siz, o necə olub? İkinci alqı satqı olub da. Qanunsuz bir otaq artırmaq istəyir, biz onu dayandırmışıq. Bundan sonra orada tikinti aparılmış? Xeyr, xeyr, orada ümumiyyətlə mümkün deyil aparılması. Əgər binanın üzərində əlavə artırmalara, əlavə tikililərə icazə verilmirsə, bunun səbəbi var. Təhlükəsizlik qaydaları var. Sabah hər hansı bir vəziyyətdə, heç zəlzələ olmasa belə o bina çökə bilər. Siz də, qonşularınız da binanın bütün sakinləri həyatını itirə bilər. Yəni bunu təsəvvür edə bilirsiniz. Bir qədər eqoizmdən uzaq, bir qədər ictimai məsuliyyətimizi dərk eləyərək yaşayaq bu həyatda. Tək özümüz üçün yaşamırıq. Biz bir toplumda yaşayırıq, bir cəmiyyətdə yaşayırıq və bir-birimizi nəzərə alaraq yaşamaq məcburiyyətindəyik. Yəni tamaşaçılar, salam Bakudaydı. Dünya və ölkə gündəmindən danışdıq. Az öncə bir qədər emosionallaşdımsa, hər birinizdən üzr istəyirəm. Sadəcə hər şeyi adı ilə çağırmaq məcburiyyətindəyik. Başqa yolumuz yoxdur. Hər şeyi adı ilə çağırmaq, bütün xəbərləri obyektiv və operativ formada təqdim eləməyə davam edəcəyik. Xəbərlərin və informasiyaların davamını Baku News-dan almağa davam edin. Diqqətiniz Baku TV-də olsun. Sağ olun. Xəbərlə qalın.